Təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizə inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün bu sivil qarşıdurmanı pozan Azərbaycan tərəfidir. Azərbaycan tərəfidir, rəsmi Bakıdır bu qarşıdurmanı təşkil edən. Georgetown Universitetində bir erməni həmkarımla auditoriyanın suallarına cavab verirdim. Bir Azərbaycanlı gəncdir, müsahibə verir və deyir ki, əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Onlar Azərbaycanın imici üçün nəsə yaxşı bir iş görmüş olurlarmı? Baxın, adam deyir ki, mən əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Siz nədən ötürü vuruşdunuz və savaşdınız? Azərbaycanlı imicinin xuligan, bandit olduğunu təsbit etməkdən ötürü mü? Siz nə qazandınız və nəyə görə onlar ümumiyyətlə səfirliyin müdafiəsinə qalxmalıdırlar? Mən yenə də kimin davanı başladığı məsələsinə girməyəcəm. Bunu ayırd etmək çətin məsələdir və əhəmiyyətli də məsələ deyildir. Bu, Azərbaycanın milli maraqlarının müdafiəsi demək deyildir. Qarabağ bura deyildir. Savaşlar Qarabağda gedir. Savaş Azərbaycan-Ermənistan sərhədində gedir. Və siz bugün səfirliklərin çağırışı ilə oraya çıxmaqla əsla vətənə xidmət etmiş olmursunuz. Siz burada vətənpərvərlik görürsünüzmü? Vətənpərvərliyin V hərfini görürsünüzmü? Bu şüvənlikdir. Vətən şüvənlikdir.